gitmedim ya, iyi yeri olmayan kesimlerdi. Yaradır, çok yaradır elbette ki. Ancak elimizden ne gelir, onlar elədiklerini edirlər de, onsuz oğlum. Uşaqlar gecikirlər məktəbə, burada da yol yaxşıdır. Sen özüne cevap et ki. Əlbəttə, hər kəs vətəndaşımızın dediyi kimi özünə cavab verdi. Amma o boyda yasamala təyin olunan icra başçısı da rayonda baş verən hadisələrə görə məsuliyyət və cavabdehliyi daşıyır. Öhdəsindən gəlirmi? Görünən kənd bələdçi istəməz. Keçəyim mətləbə. Bura Yasamal rayonu, Musabəyev kimi tanıdığımız parkın yanı. Yasamal icra hakimiyyətinin yuxarı hissəsini əhatə edən ərazidir. İcra başçısı hər gün bu ərazidən o tərəf bu tərəfə keçib gedir. Amma nədənsə ara supermarketinin yaratdığı bu göz oxşayan mənzərəni görmür ya da görmək istəmir. Söz gedən ərazidə tikilən və yolun yarısına qədər çıxıntı edən Araz Market əməlli başlı 8 hissəni zəbt edib. Hələ bu azmış kimi ərazini dayanacaq kimi istifadə edən avtomobillər də bir yandan problem yaradır. Nəticədə insanların avtomobillərin gediş-gəlişində çətinlik yaranır. Amma sadə vətəndaşların yaşadığı çətinlik nə market sahibini, nə də Yasamal rayonunda cavabdeh şəxsləri maraqlandırmır deyəsən. Ümid edirik ki, bahalı avtomobilləri ilə gündə 5 dəfə söz gedən ərazidən keçən şəxslərin yolu burdan bir dəfə piyada olaraq düşəcək. Və onda sakinlər kimi dəmirlərin arası ilə ağaclara dəyərək keçib problemi tez bir zamanda həll etmək lazım olduğunu anlayacaqlar. Biz çəkib göstərdik, qaldı məsələni həll etmək, yəqin ki, bir ortaq məxrəcə gəlinəcək. Bu arada səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərində mövqeyini işıqlandırmağa hər zaman olduğu kimi bu dəfə də hazırıq. Münasibətimiz yolda sağlama düzgündür. Cəmaat üçün gediş-gəliş olmur. İçində deyəndə bunları yığışdırsalar bu maşınları, bu ev fikirmiş, qabacan fikirmiş şeydir. Burada maşınlar mani olur da, burada maşınlar saxlanmamalıdır. Qəsə ki, keçsin, necə olacaq münasibətimiz? Yolu kəsmək, nə deyim valla, bütün böyük nə? Çox düşbaxır belə şeylərə. Çünki manetçilik yarar bizə. Allah kəmə edir. Gecib gəlməyə manetçilik yedir. Çox sağ ol. Nə olmaz da, damaqda nə haber edin? Necə oluyor, pis, necə bax? Uşaqlar gecikirlər məktəbə, burada da yol yaxşıdır. Sən özünə cavab etdin. Yol kəsmək yolun haqqını vermirlər. Dinimizdə də var ki, yolun da haqqı var. Yəni onu kəsmək, mane olmaq olmaz.